Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişkən, buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, gecə və səhər bəzi yerlərdə duman olacaq. Şimal-qərb küləyi gecəyə doğru ara bir güclənəcək. Havanın temperaturu gecə 4-6, gündüz 8-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu olacaq. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin səhər və axşam bəzi dağlıq ərazilərdə yağıntılı olacağı, qar yağacağı gözlənilir. Ara bir duman olacaq. Qərb küləyi axşama doğru bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 1-6, gündüz 14-19, dağlarda gecə 2 dərəcə, şəhərdən 3 dərəcədək. İsti, gündüz 7-12 dərəcə isti olacaq.